Hayır olsun. Yəqin hər vaxtınız xeyir olsun, bayramınız mübarək olsun. Uğurlar, can sağlığı, əsas xoşbəxtlik odur. Bilirəm zarafatlar sonra olacaq. Ciddi təbrik edeyim, sonra zarafatlarımıza keçək. Bu ciddi verilişdir, Ciddi aslan zarafat verilişdir. verilişidir. Doğrudan. Ha, onu da zarafat yanı təbrik edeyim, sonra ciddi suallara keçəcəm. Aha. Ha, təbrik edirəm. Xalqımız necə deyək, əsas Həmişə əminamallıq içində əminamallıq yaşasın. olsun, bəli, və can sağlığı, ruzi bərəkət. Qalan hər şeyi. Gürcülərin bir tostu var, deyir ki, bir pul səni arzu edirəm, bir də can sağlığı. Deyir, niyə? Deyir, çünki bir dənə can sağlığı alınmır. Qalan hər bir şey pulundan əldə eləmək olar. Aslan 2020-ci ildə bizləri nə gözləyir? Bilirsən, Ekstra sens. ekstrasenslığı heç vaxt maraqlanmamışam və heç vaxt inanmamışam fala, heç vaxt inanmamışam. Və belə bir kəlmə var, deyirlər ki, əgər Tanrını güldürmək istəyirsənsə, plan qur özünə. Aha. Yəni ki, Mən bir izələ deşirdim bu məsələyi. plan qur ki, güldür ki, hər şey verən Allahdır və mən sadəcə Allahdan arzu edə bilərəm ki, nə olar 2020-ci ildə mənim bu arzumu kömək olsun, Çin olsun. Amma nəysə proqnozlaşdırmaq Allahdan qorxmaq lazımdır. O ancaq Allahın qisməti və Allahın verdiyidir. Bəli. Aslan, ümumiyyətlə yeni ilə qədəm qoyanda nəyi dəyişmək lazımdır? Paltarı, maşını, evi, yoxsa xarakteri? Əslində mən bu yeni ili o qədər də yeni il kimi qəbul eləmirəm. Təmiz desək. Bilirsiniz, bu fikir verin də, bizim yeni ilimiz Novruz bayramıdır da. Bəli. Novruz bayramı. Amma bu dünya qəbul etdiyi 31 dekabr. Fikir verin. O dekabr ayından yanvar ayına heç nə dəyişilmir də. Eyni bir gün kimi keçir havalar. Amma bizim yeni ildə sanki günəş oyanır, çiçəklər açılır, ağaclar nə bilmək gül çiçəklənir, təbiət oyanır, insanın qanı qaynayır. Başa düşürsün, yeni il budur ki, hiss olunur ki, nəsə yeni bir həyat gəlir, yeni bir nə bilmək gün gəlir. Amma burada eyni, elə 30 da eyni havada, eyni 31-i. Yəni mən doğrudan da Novruz bayramı daha çox yeni illiyi var. İtalyanlar evində köhnə mebelləri ikinci mərtəbədən tullayır kimisə başlayır. Allah eləsin ki, bizdə də elə imkan olsun ki, biz hər yeni il mebeli tullayaq Aslan sən də pəncərədən. Mən ağlamırsan. ağlamıram. Mən ümumiyyətlə, yəni ki, amma mən o vəziyyətdə deyirəm ki, hər yeni il öz mebelimi atım. Yəni tullayım. Həm də ki, İtalyanlarda yəqin İkinci verilişdə İbrahim Borçalı mənə dedi ki, Aslan hər yeni il evinin bütün mebellərini dəyişir, 70 minlik mebel qoyur. İbrahim Borçalı onu deyə bilməz, çünki İbrahim Borçalı özü bu yaxınlarda bütün mebelini dəyişib, evini remont edib, Gördüyü sağ bilər necə ayağa verir. Qismət, dünən İsra günləri olardı dedim, çox superdə hər şey edib. Allah özünə qismət eləsin. Yəni mən dəyişməmişəm. Aslan bu yeni ildə, bilirsən ki, sıçan ilidir. Sıçan ildə şou biznes nümayəndələri pullarını yenə qənaət edib, pullarını yığıb saxlayacaqlar, yoxsa gedib orada burada dincəlib, sonra da başlayacaqlar efir vasitəsilə. Vallahi pulum yoxdur, heç bilmirəm neyim. Yəni müğənnilər deyəndə bu günləri var müğənni 15 minə gedir Bəli. və var 100 manata 5 zala gedir. Yəni ondan Kimdir hamını o? bir eləmək olmaz. Biz Məndən də zaman. yaxşı bilirsən kimdir. Yəni düz edim, eləmi? Bəli, Ha, hər şey bilirəm. Ay sağ ol, Sən də çox qırmızı sifət səndədirsə, sən məndən yaxşı hər şeyi Amma bilirsən. Aslan deyirlər, Aslan da qırmızı adamdır. Yəni, qırmızı bilirsiniz nədir? Əslində, qırmızı olmaq mərdlikdir, qırmızı olmaq qorxmamazlıqdır, qırmızı olmaq düzgünlükdür. Mən belə başa düşürəm. Amma rəngarəng olmaq, o uca yaxşı adam deyil, mən belə başa düşürəm. Xamiliona olan xüsusiyyət insan əgər dəyişirsə, mən istəyərdim ki, sən elə həmişə belə qırmızı olasan, qalasan. Yəni küçəyə də belə vidda çıxasan, Çox qırmızı, sağ olasan. Yola, evə də girəsən belə, yəni evdən girə, uşaq zad olsa, bəri başdan deyən ki, uşaq zad çıxardın ki, sonra çıldağa aparmasınlar da uşaq. Amma həmişə belə qırmızı qalasın. Aslan, bu eynəklə məsələdir. Gördün, şou biznesdə pul yoxdur, keçdim. Yox, eynək ədəbiyyat müəllim olmalı. Yox, eynək əslində Amma ola bilərsən. Fonoqrammadır yəni. Fonoqramma. Yəni, gözün lap imic əla görür, çox sevinməsinlər məni istəməyənlər. Yəni, imic kimi. İmic kimi, bəli. Aslan Şaxta babalarda yeni ildə biz Şaxta babanı görürük ki, qapıları döyür, hədiyyə verir. Amma yanında qarqız da olur. Şaxta baba hər zaman danışır, əziz nəvələrim, nəticələrim, hədiyyə verir. Amma qarqız hər zaman ağzına su alıb dayanır.
Səncə qarqız Şaxta babanın qorxusundan danışmır, yoxsa Şaxta baba deyib ki, danışmaq qısqanır onu? Sən axirinci dəfə nə vaxt görürsən Şaxta baba ilə qarqızı? Mən hər il görürəm aslan səhnə fərqli olaraq. Bəli. Mən axırıncı bu neçə il görürəm ki, tərsinə olur ki, Şaxta baba ağzı açamır, qarqız o qədər danışır ki, yəni ola bilər indi məhəllələr düşür, amma mən yenə deyim ki, bəlkə sualdan kənara çəkilirəm. Mən uşaqlıqdan Şaxta baba qarqıza inanmırdım. Biz hətta heç nəyə inanmırdım. Yolkanın altında uşaq, yəni o ağıl, uşaqdan ağıllı uşaq idim. Yolkanın altında yazılır, Şaxta baba mənə nə bilim filan şey al, filan şey al, filan şey al. Kiçik bacım elə şeylər yazır, deyirim ki, elə şey yaz ki, papa ala bilsin də bunu. Bu, yəni gülür də deyirəm ki, bilirik ki, bizim Şaxta babamız papadır, qarqızdır, mamadır. Ona görə də ki, nə Şaxta baba, mən uşaqlıqdan İnanmırdım elə ki. İnanmırdım. Aslan, yeni ildə özünə nə arzulayırsan? Əgər toy arzulayırsansa, bunu arzulama xahiş edirəm səndən. Çünki adi gündə də mən bilirəm sənin toyun olmur. Mən sıralar toylar var və mən demirəm ki, mənim o deyirləri 30 günün 35 dənə toyum var. Elə də yoxdur, amma mənə yetərlidir mənim toylarım. Belə deyək də. Bugün mən əgər varamsa səhnədə, əgər bu günləri o qədər gənc ifaçılar çıxır və bugün əgər mənim işim gücüm varsa, deməli, Rus deməli, umuniyyət çox xaraşı o paka. Məndə hər şey yaxşı, aslan belə demək istəyir. Yəni, belə deyək də, və bütün ifaçılara arzu edirəm ki, sənətə hər bir, ümumiyyətlə, insanlara bir sənətə gələndə elə bir sənətə gəlsin ki, qalsın o sənətdə. 2 illik, 3 illik o qədər müğənnilər görmüşük ki, gəlib və 3 ildən sonra yoxa çıxıblar o müğənnilər. O qədər gəliblər, gedirlər. Və əsas odur ki, Aslan elə bir ölkədən gəlib bura və elə bir ölkənin şov biznesinə qatıla bilib ki, o vaxtı həmən Space kanalı Vaqif müəllimi salamlayırıq burada və minnətdarlığımı bildirmək istəyirəm ki, Space kanalı ilk dəfə mənə dəstək oldu. Və kliplar o vaxtı elə Space-də gedirdi o vaxtı. Yəni ki, Azərbaycan kimi çətin bir qəliz şov biznesdə mən baş çıxartdımsa, məni halaldı. Çünki yadınıza salın, hər ölkədən o zaman nə qədər müğənnilər gəlmişdi Azərbaycana. Və sağ olsunlar, bəzi bizim müğənnilər onları göndərirdilər və aeroporta, dəmir yolu vağzalına və avtovağzalına yolu göstərirdilər. Mənə o Dilarənin sözü olmasın, oranı göstərdilər, pəncərədən girdim, pəncərədən çağırdılar, qapıdan girdim. Yəni, əslində heç mənə sataşan da olmadı çox. Sataşanlar da fikirləşmirdi ki, məni daha qaldırırlar, pisliyə. Aslan, nədən rəv gəldi bu, sənə söz attılar? Mən də sakit deyildim də, yəni. Sənin sakit olmadığını mən bilirəm. Kim də bilməsə, mən bilirəm. Məsələn, qalmaqallar çox olurdu, mən bilmirdim ki, o vaxtda Azərbaycanda qalmaqallar popülyarlaşma ən asan yolu idi. Bir ara var idi. İndi cəmiyyət bezib də, millət bezib bu şeylərdən. O ta suni qalmaqallar da eləyirlər. Ay filan kəsin təkəri partladı, şok. Təkər partladı, o qədər vulkanizasiya var ki, maşallah. Azərbaycan yox ki, gecə gündüz 24 saatdır. Yəni, belə... Maraqsızdır. Maraqsız, ucuz, ucuz. Bəs nə verirsən əvvəl dedin ki, aslan, gəl qalmaqallar eləyə maraqlı olmasın? Mən dedim. Sən sifətini deyirsən, hamilyonlaşıq, rəngin dəyişir, biz deyik var. Oca qırmızı deyəsən. Zarafat edəm. Aslan, bir söz deyim, yeni il gecəsi evdə oldun, yoxsa yenə də 5 manat, 10 manat puldan ötürü o restoran sənin, bu restoran mənim, sənə qədər. Mən yalan danışmıyım da, yəni mən, bəzi müğənnilər deyir ki, mən yeni ili adətdir evdə keçirdirəm. Ola bilər, onların gəliri haradasa başqa yerdən gələ bilər. Bilirəm ki, biznesində məşğul müğənnilər olanlar var. Mən heç ilə məşğul edirəm. Mən ancaq gözümü bu sənətə dikmişəm və buradan və yeni il hələ olmayıb ki, mən evdə keçirdim. Heç vaxt evdə keçirməmişəm, amma proqrama çıxmaqdan öncə yığıram evdəkiləri hamını, təbrik edirəm və çıxıb gedirəm, sonra saat 3-də, 4-də qayıdırıq. Aslan, elə bir sənə baxıram. Səndə əvvəlki həvəs yoxdur səhnəyə çıxmaq, verilişlərdə qonaq olmaq, mahnı ifa eləmək. Bu, Səidə Sultan şov biznesə gələndən sonra baş verir. Yoxsa Niyam Salamı əlində mikrofon götürüb oxuyandan sonra. İkisi də dostumdur. Yəni... Bu, Aslandan ikinci yalan, dur. Yox, yox, dostumdur, ikisi də dostumdur. Səidə də dostumdur, Niyam da dostumdur. Və
onların gəlməyi, mənim dostumdursa, onların gəlməyi səhnəyə mənə daha necə deyə, plus nə deyilir? Müsbətdir. Müsbətdir. Bu gün mən çox səhvi düzəltsəm. Hə, müsbətdir. Mənə indirim olmalıdır. Mən 15 ildə Azərbaycandayam. Amma elə Azərbaycanlılar var ki, Bakının göbəyində, mərkəzində yaşayıblar. Rus dilindən indiyə qədər hələ bəzi sözlərini istifadə edirlər. Mən, ümumiyyətlə, mənim valideynlərim Azərbaycan görmüyor. Bu bir dənə daş etdi, atıldı Bostan kimi. Daş deyiləndə, məsələn, mən Azərbaycan, orada yaşaya-yaşaya bizim Azərbaycanlılarımız, orada sürgün olanlar Azərbaycanlılar, Qazaxıstan, Qırğızstan, Özbəkistan, orada, indiyə qədər adət-ənənəni qoruyurlar. Tamamilə, tam səmimi deyirəm, görürsünüz, Bakıdayım da, yəni. Amma, məsələn, indiyə qədər xınayaxdı, paltar kəsti, bəy tərifi, belə şeylər toylarda var. Yəni, ona görə də mənə hal aldı ki, ümumiyyətlə, bizim o sürgün olmuş Azərbaycanlılar bizim millətimizə hal aldı ki, harada olur olsun, öz dilini itirmirlər. Aslan, ümumiyyətlə, sənə də hal aldı. Bir çox kalbasa şirkətləri də var ki, onlara da hal aldı. Hal aldı. Aslan, Meşənin şahısan bunu hamı bilir, show business nümayəndələri də bilir. Bəs nə görə fikir vermirsən ki, Nadir hər efirdən deyir ki, mən də əcdahayam, aslanı da boğaram, canavarı da boğaram. Əslində, əcdaha nağıl zadıdır, personajıdır, amma aslan, yəni, aslandır da, var. İndi nağıllar aləmində mənim canım, ciyərim, dostum Nadir əcdahanı seçib. Kaş ki, pələkdən zadan seçərdik. Pələk, real olur. Hə, pələk, pələk də var. Adam yana oxşuyur. O, doğrudan pələk olur. Baxışından adam. Aslan, eynəyə baxdım, bu show biznesdə eynəyə görməyən gözlər var. Sonradan eynək görürlər. Onlara necə baxırsan? Elə onun biri mənəm, eynək görməmişdim, sonradan yəni taxdım. O yəqin haradasa, nə bilim valla, nə ilə bağlıdır. Ola bilər ki, yaşla bağlıdır bəzilərinə, ola bilər simada başqa bir dizayn vermək üçün geyirlər, ola bilər paltara uyğun nəyəsə geyirlər. Hər şey, yəni, Elşad, səni həyata başa salmaq üçün bir proqram mənlə azdır oturasa, səni çox şey həyatda başa salardım, amma az vaxt yəni, ayırmışsan mənə. Öyrənmək üçün məni dəvət elə bir 3-4 günlük mən sənə həyatı başa salım, yəni həyatda nə olar, nə olmaz, mənim canım, ciyərim, balaca qardaşım. Yəni ki, öyrənmək istəyirsən, sən bir proqramı öyrənəməyəcəksin. Aslan, bu sənətdə səsi olmayanlara, bir də tənbəl insanlara deyirlər ki, yer yoxdur. Amma hal-hazırda sən özün də şahidi olursan ki, bu sənətdə tənbəl insanlara da yer var, səsi olmayanlara da yer var. Səncə onların yeri haradır? Mən öncə dedim ki, onların yeri, necə deyirlər ki, poyuzda minir səni. Qatarda yəni. Qatarda. Qatara Aslan qatar demək istəyirdim. Qatar demək istəyirdim. Qatara minirsən və o yer... Müvəqqətidir. Müvəqqətidir. Amma o qatarı sürürsənsə, o daha yaxşıdır. O sürücünün yerində olursan ki. Çünki o qatardan da dönsən, başqa elə bir qatarı sürücüsü ola bilərsən. Bir dənə də məsələ var, o qatarın dalınca baxma. Baxma! Baxma o qatarın dalınca. Kim ifə O qatara minmə, mən deyərdim. Əgər o qatar sənin qatarın deyilsə, o qatara minmə. Amma minmişsənsə, düşmüşsənsə, doğrudan da baxma. Qırmızı adam. Bax, sənin qatarın deyildi. Düşdünsə o qatardan, o sənin deyildi. Heç o qatara minməyə dəyməz idi. Yəni, sənətdən söhbət gedir də. Düz var bu günləri. Səsi də olmayanlar var. Hətta səsi olmayanlar bu günləri zirvələrdədir. Belə deyək də. Bu bilirsiniz necə? Səsi olmayanlar at oynadır. Çırkda nə cəb işləmirlər? Belə çırk kimi bir şeydir də. Cəmiyyətə çırk göstərirlər. Belə deyək də. Və çox yaralı yer odur ki, cəmiyyət qəbul edir. Ona görə də, bilirsiniz, mən... Bu hər zaman olub da. Yox, hər zaman olmayıb. Fikir verin, məsələn, Sovet vaxtında... Senzura var idi və hətta mahnının sözünə qədər... Səhv tuturlar. Tuturlar. O vaxtı Şuşanın dağları yazılanda açıq deyəmirdilər də, məsələn ki, Şuşa... Azərbaycanın bayrağını bilirsiniz o eyni mahnı. Şanında başı dumanlı, qırmızı qoftalı, yaşıl tumanlı. Nədən söhbət gedir bilirsiniz? Nədən gedir söhbət? Yaşıl tumanlı deyir, dumanlı. Tumanlı.
Şu şanın dondan gedir. Hə. Şanın bağla dağları yaşıl dumanlı, başı dumanlı, qırmızı kofta bayraqdan da sonra. Hə, yaşıl dumanlı. Yəni o vaxt deyəmirdilər Azərbaycan bayrağı üç rənglidir və elə bir mahnı ilə deyirdilər. Cenzura hara qədər yəni yoxlayırlar. Sadəcə başa düşmürlər o mahnı, qalmaq. Amma indi məsələn o vaxtda var idi mahnılar, mənasız sözləri olan mahnılar var idi. Onlarda o qədər inkişaf yox idi. O mahnıların inkişafı yox idi. Bilirsiniz niyə? Çünki cəmiyyət elə bir ki, mən çox üzr istəyirəm də, yəni mən demək istəmirəm ki, bütün cəmiyyət. Amma bu günləri məsələn, əgər bir siz deyən müğənninin 3 milyon, 4 milyon baxışı varsa, o bir adam xəstə ola bilər də, hər şey oxuya bilər, elə deyilmi? Amma 4 milyon bunu izləyirsə, deməli problem tək müğənnində deyil. Yəni ona görə də... Amma bir şey var ki, müğənnini onu ifa edirsə, o bir mənalı əgər görürsə, pisdirsə, tamaşaçı onu izləmir, mən şahid olmuşam. Səhifəsində çox ola bilər, girib bəyənə bilər. Amma həmin insan konsert verəndə solo konsert, heç kim gedmir. Bu yaxınları çünki dəfələrlə qeyd elədilər sosial şəbəkələrdə ən populyar, Instagramda populyar olan insanlar solo konsert verdilər, xəbərim var. 250 nəfər gəlmədi sala. Mənim də qabağıma hansısa bir insan çıxa bilər. O birisi nə demək? Vəziyyətində. Mən girib baxa bilərəm, bir dənə bəyənə bilərəm, heç bəyənməyə də bilərəm. Baxışım düşə bilər, baxaram. Amma bu o demək deyil ki, mən ölürəm ondan ötürü. Bax, ona görə elə bu sizin söhbəniz qərar ona gəlir ki, o milyonlar zaten çoxu yalandır. Bəli. Və xud... Artırma. Bizim bir həmişə deyirəm, 5-6 dəfə bir proqram demişəm bu söz və sənin proqram deyəcəm. Çox gözəl bir qızıl sözlərdir. Bir böyük sənətkarımıza bir gənc ifaçı, o siz deyən ifaçılardan yaxınlaşıb, nəsə sözləşiblər, bu da deyib buna ki, gəlin boynunuza alın ki, bu günləri məni 70% qulağı asır, sizə 30%. O da qəlib deyib ki, oğlum, o gün olsun ki, sizi məni qulağı asan 30% qulağı asın. Yəni ki, faizlə deyil, gərək keyfiyyətli tamaşaçın olsun ki, siz deyən kimi konsert verəndə gəlsin, sənin konsertini da olsun. Aslan, deyirlər müğənnidə şirinlik olmalıdır. Bu da səndə var. Düzdür. Bu arada səndə şirinlik səndə. Mən görürəm ki, var. Sən görürsən, sən çox şeylər səhv görürsən, onu da mən... Mən maraqlı, Aslan birinizə və şirinliyinə vaq verir. Kimə verir? Belə deyək də, şirinlik mən heç vaxt heç kimə vermirəm, yeri gələndə verirəm. Şirinlik birisi nədir? Ümumiyyətlə, mən Azərbaycana gələndə başa düşdüm ki, hörmət sözü iki mənalıdır. Həm mənəvi, həm maddi. Həm maddi, həm mənəvi. Mən bilmirdim ki, niyə mənə hörmət eləmirsən də, bəziləri deyirlər. Mən də neçə il başa düşəmirdim, mənə başa salandan sonra, yəni ki, pul istəyir də. Yəni, hörmətlə pulu nə qədər düzgündür, yəni... Bir dəfə mən də demişəm sənə başqa bir telekanalda veriş aparanda, sağ ol. Qazaxıstandan corab getirdim. Mən sənə çox şey gətmişəm, boynu var, üzük də gətmişəm, sənə hədiyələr çox eləmişəm. Cümüş üzüyü də gətirmişəm. Deyin, gəli deməliyəm ki, gözündən gəlsin. Aslan! Bir dənə corab yadında qaldı belə. Aslan, yox, doğrudan sənə xətri çox istəyirəm. Yenil abı havası istəyirəm olsun, gözəl bir mahnı gəlsin, ifa gəlsin sənə. Baş. Qəlbim talandı, ikranın ağrısı yamandı. Sevgidən başqa his yalandı, inan yalandı. Qəm kədər ömrümə calandı, yarım calandı. Getdi gülüm gözləmə, sevgi qatar getdi. Bağlanıb artıq qapısı qəlbi açar getdi. Getdi gülüm gözləmə, sevgi qatar getdi. Bağlanıb artıq qapısı qəlbi açar getdi. Gəl
kalbime ot basıp dağladın. Eşk yolun üzüme bağladın. Bir ümit vardı içimde, hele dönersen. Bilmedim sönmemiş sevgimiz, sen de sönersen. Gitti gülüm gözleme, sevgi katar geldi. Bağlanıp artık kapısı kalbin açar geldi. Sevdiğim o yarıma yetmedi elin eylin. Attı beni güya ki derdi kubar geldi. Başka his yalandı, inan yalandı. Gem keder ömrüme canlandı, yarım canlandı. Gitti gülüm gözleme, sevgi katar gitti. Bağlanıp artık kapısı kalbin açar gitti. Gitti gülüm gözleme, sevgi katar gitti. Bağlanıp artık kapısı kalbin açar gitti. Gitti gülüm gözleme, sevgi katar gitti. Bağlanıp artık kapısı kalbin açar gitti. Sevdiğim o yarıma yetmedi elin eylin. Attı beni güya ki derdi kubar geldi. Bağlanıp artık kapısı kalbin açar geldi. Kırmızı Adam. Aslan çok süper ifa idi. Çok sağ ol. Teze mahnıdır. Tebrik ediyorum. Nihayet ki senden teze bir mahnı geldi. Nihayet ki sen beni dinledin ki teze mahnılarındaydı. Aslında her ay teze mahnı. Yəqin başın qarışıq böyük sənətkarları ona görə bizə vaxtı çatmıyor. Əslində mən hər ay təzə mahnı ifa edirəm. Aslan, olar ki bu iynəli kirpi kimi sözləri qoyaq bir qırağa? İynəli sualları qoyandan sonra iynəli cavablar da olmayacaq. Yaxşı, belə bir rubrikamız var. İkisindən birini seçməlisən. Hazırsan? Olar mı? Heç birini seçməyim. Özüm biləsən. Mən sualı verməliyəm, məcburam. Getdi, birinci sual. Atalar sözü yoxsa kişi sözü filmi? Kişi sözü. Yeni ildə yiyib içmək, yoxsa kənd yerində ot biçmək? Hər şeyin öz yeri. Hər şeyin öz yeri. Seda Sayanın quluyam, yoxsa Seda Saymayanın ağası? Sayanın quluyam, Saymayanın ağası. Sedanı götürmək şərti. Aha, paytaxt salatı, yoxsa paytaxt sakinləri? Paytaxt sakinləri ilə paytaxt salatı. Yeni ildə atəşfəşanlıq yoxsa hamıya canfəşanlıq? Hamıya canfəşanlıq. Canfəşanlıq. Hamıya canfəşanlıq. Damla damla göl olar yoxsa müğənni? İndi hər şey olur. Müğənni də olur, göl də olur. Şaxta babanın saqqalı yoxsa qar qızın donmuş burnu? Şaxta babanın saqqalı yoxsa qar qızın donmuş burnu? Heç biri. Solo konsert vermək, yoxsa səsini başına atıb qonşulara konsert vermək? O da istər istəyir. Bilsən, solo konserti hazırlaşsan, amma hazırlaşmamış konsertlərdir. Şadlıq sarayının tüstüsü, yoxsa Quruşitirin tüstüsü? Tüstü yox. Kebabın özü olsa daha yaxşı Şadlıq sarayı. Santa Barbara serialı, yoxsa Cavanşir Məmmədovdan Firuzə İbadovu? Sən hələ Santa Barbara'dan xəbərin var. Aslan, mən Santa Barbara'nın bütün bölümlərinə baxmışam. Yoxsa Santa Barbara neçə ildə gedirdi, neçə insan öldü onun axırını görənmədi. Yansan hələ yaxşıysan. Sualımız belədir, Santa Barbara serialı yoxsa Cavanşir Məmmədovdan Firuzə İbadova? Əlbəttə Cavanşir Məmmədovdan Firuzə İbadova. Bəli. Bu rubrikamız bitdi. Aslan. Və sonda qırmızı adam yoxsa ağ adam? Valla əsas adam olsun, rənginin fərqi yoxdur. Rəngi, bu mahnı var ya, bilmədim rəngi sarı idi, bozdu, xumamədim o. Belə bir sonluqdan ayrılaq, xatirə şəkil çəkdirək. Yəni hər şeyi bağışladıq bir-birimizə. Bəli.